İş və istirahət günlərinin yerləri dəyişdirilib. Nazirlər Kabineti bu barədə qərar verib. İş və istirahət günlərinin ardıcıllığı təmin etmək məqsədi ilə 12 və 13 noyabr iş günləri ilə müvafiq olaraq 16 və 23 noyabr istirahət günlərinin yerləri dəyişdirilib. Yeni qərarla noyabrda qeyri-iş günlərinin sayı artıb. Belə ki, 8 noyabr zəfər günü, 9 noyabr dövlət bayrağı günüdür. 9 noyabr şənbə gününə təsadüf etdiyi üçün həftənin bazar ertəsi 11 noyabrda qeyri-iş günü olacaq. Beləliklə, iş və istirahət günlərinin yerinin dəyişdirilməsi ilə əlaqədar noyabrda 6 gün ardıcıl 8, 9, 10, 11, 12, 13 qeyri iş günləri olacaq.